Bu ilin yanvar-sentyabr aylarında Azərbaycanda 368,2 min ton metanol istehsal olunub. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 35,5% çoxdur. Bu ilin oktyabrın 1-nə ölkədə 11,9 min ton hazır məhsul istehsalı yaranıb. Metanol istehsalı Bakının Qaradağ rayonunda yerləşən Azərbaycan Dövlət Neft Şirkətinin metanol zavodunda həyata keçirilir. 2013-cü ildə istismara verilmiş zavod, 2016-cı ildən Sokarın törəmə müəssisəsi olan Sokar Metanol MMC'nin idarəçiliyi altında fəaliyyət göstərir. 2017-ci ilin avqust ayından isə şirkətin mülkiyyətinə keçib. Müəssisə illik 650-700 min ton metanol istehsal etmək gücünə malikdir. İstehsalatda xammal olaraq təbii qaz və duzlaşdırılmış su istifadə olunur.